Moskvada tikilməli olan Azərbaycan Mədəniyyət Mərkəzinin inşaatına icazə verilməyib. Moskva Şəhər Salma Tikinti Komissiyası indi burada yaşıllıq salmağa hazırlaşır. Buna səbəb kimi isə Moskva Şəhər Duması inşaatçı firmanın işləri gecikdirməsi və yerli sakinlərin etirazını əsas göstərir. Moskva sakini Olga Donskaya mərkəzin inşası üçün nəzərdə tutulan ərazidə binaların həddindən çox olduğunu və bunun üçün də daha bir binanın tikilməsinin yol verilməz olduğunu deyib. Ən yaxşısı burada uşaqların oynaması üçün bir bağça salınsın. Uzun illərdən bəri Moskvada Azərbaycan Mədəniyyət Mərkəzinin açılmasını gözləyən Azərbaycan diasporunun fikrincə isə qoyulmuş qadağa erməni lobbisinin işidir. Bununla belə Azərbaycan diasporu verilmiş qərara yenidən baxılması üçün Moskva bələdiyyəsinə müraciət etməyə hazırlaşır.